2006'dan bu bina tikilir. Aha. 2006'dan hələ alanlar var. Bunu tağı İbrahimov tikir. Pulları alıblar, cəmaatın pullarını, nə qədər pullar alıblar, tikilmir, neçə, 6 ildir başa heç tikilmir, biraz tikildi, gələ də yanıldı. Cəmaat çox narazıdır, millət çox narazıdır, hamısı aqressivdir. Uşağını evləndirmək istəyənlər var, özü kvartiyant qalanlar var, orada başqa millətin nümayəndəsi var, Rus xanımdır, evimi deyir satmışam, 90 min vermişəm bura deyir. Neçənci ildən bu bina tikilir? 2006-cı ildən bina tikilir. Nə deyirlər? Hərçən gəlirik, deyirlər, ayın 15-i başlayır. Hı-hı. Ayın 30-u, 15-i gəlirik, deyir ki, 30-u başlayır. Bir də gəlirik, deyirlər, 15-i 30-u qutarmır da. Bu 15-i ilə 30-u qutarmır bunların. 2013-cü ildə biz gələndə burada, o kürəkənli, deyirlər ki, kürəkənlidir. Biz pulumuzu Raminə vermişik. Ramin kimdir? Tağımın kürəkənlidir. Tağımın kürəkənlidir. Ona vermişik, bizə də dedilər ki, 6 il müddətdə bina tikilib, istifadəyə veriləcək. Ondan sonra bir il müddəti də pul keçirdik, hər ay gəlib pulumuzu keçirdik. Ondan sonra bir ildən sonra tikinti dayandı. O dayananın 4 ildir, yollardayıq, gəlirik, gedirik, bir ilərləyiş yoxdur. Biz də problemin içindəyik. 2013-cü ildə tikinti dayanır, pullar da alıblar. Nə qədər pul alıblar sizdə? 38. Neçə kvadrat ilə? 93 kvadrat. 10 ildən artıqdır ki, tikilib verilmə. Hə. Səbəb nə göstərirlər? Səbəb pulları yoxdur. Təmada var, bizə söz vədlər verirlər ki, evimiz, yəni, bundan hazırlayacaq var, bəs ev veriləcək. Amma indiyə qədər heç bir iş görünmür. 2013-cü ildən binanın ikinci dayanıb. Və biz çox xahiş edirik ki, bizim səsimiz eşidilsin, bizə köməklə olsun. Adiyyatı qurumlara müraciət eləmişsiniz məsələnə bağlı. Təmadə olaraq bəli, şikayətlər olub. O sadəcə olaraq bizə də fraqda olub. Bizə də fraqda bizə göndəriblər icra hakimi, icra hakimi göndərib. Yəni, belə deyək də, yəni, orqan, bütün orqanların hamısını görmüş. Amma heç bir nəticədə əldə eləmiş. Yəni, biz, inşallah, yəni, biz sivizə vasitəsilə, yəni, sizin vasitəsilə, hökumətdən xahiş edirik ki, yəni, bizə kömək eləsinlər ki, ya evimizi qaytarsın, ya pulumuzu qaytarsın. Çünki... Siz neçə kvadrat ev almışdınız? 110 kvadrat ev. Nə qədər pul vermişdiniz? 34 min. 4 ildir ki, yəni... Hadəcə 5 ildir ev tikilmə. Amma burada dediyim kimi, 2008-ə ev alan var. Bəli, bu Tağ İbrahimovun özü ilə danışmışsınızmı şəxsən? Bəli, biz onun qəbulunda olduq birinci günü. Olduğun qəbulunda. Bizə vəd elədi ki, yəni ev tikiləcək, narahat olmayın. Fövqəli Hallar Nazirindən biz danışmışıq, işirəcəyik. Yəni, səbəb o göstərilir ki, Fövqəladə Hallar Nazir tikintiyə qoyulacaq. Bəli, burada 5 lirə getməlidir. Mən sizə açıqını deyim ki, yəni, iminli bunların pulları yoxdur tikinmə. Pul yoxdur tikinmə. Müxtəlif vədlər verilir, müxtəlif sözlər verilir. Heç bir də yəni ki, rəayət olunmur. 200-dən artıq cəmaat var. Nə qədər pullar verir? Mən, məsələn, tam ödəmişəm. Əlimdə qəbzim var ki, tam ödənilir. Nə qədər ödəmişsin? 47-48 min ödəmişikdir. Nəticə yoxdur, əsəbləşmişik, danışa da bilmirik. Bilmirik, nə deyirik. Əsəb bizi öldürüb. Mən şəkər xəstəyim tutum əsəbdən. Şəkər tutub mən. Oğlumu evləndirməliyəm. 30 yaşında oğlumu evləndirə bilmirəm. Necə evləndirim? Ev yoxdur. Ona görə almışam. 7 ildə almışam, qalıb belə. Mən də oğlum üçün almışam. 32 yaşın içindədir, evləndirə bilmirəm evsizlikdən. Onlar pullarımızı alıb yeyiblər. Keflərindədir biz qalmışıq küçələrdə. Yaxşın altında, qış. 2014-də də biz almışıq. Ən ağlamalısı da oldu ki, 2013-dən bu günə dayandırılıb, ondan bəri də bunlar alqı satıqsını dayandırmıyor. Neçə kvadrat ev almışsınız rəsmi? 76 kvadrat almışım. Nə qədər pul vermişsiniz? 17.500 elə ödədik, gördük tikinti getmir, vermədik. Gördük getmir, dedilər qışdır, tikinti getmir, dayanıq dedi, yay oldu, dedi işsidir, belə tağ adında şəxsiyyət demək mümkündürsə, adını eşitmişəm, üzün görməmişəm, bu ağladıq bir belə, o ailəsi üçün keyfdə damaqdadır, mən onu qəpik-qəpik yığıb, gətirib bura vermişəm ki, mənim uşağımı bir yana çıxardım. Özləri də belə deyir ki, gedin hara deyirsinizsə, burada elə bil, of saçıqlar da güyə ofcu qoyurlar. Dərisdir ki, gedin hara deyirsiniz deyin. Gedin hara deyirsiniz deyin, indi mən də ona əsaslanaraq sözümü deyəcəm. Baxarlar, baxarlar, baxmazlar, eybi yoxdur. Eybi yoxdur. Tapılacaq onlara bir qənim kəsilən tapılacaq. Bura birdir, bura ikidir. O birdir, bu ikidir. Bax, bu birincidir, bizim mənim evim, bax buradan, birdən. Bura ikidir, bu da qutarlı. Deyirlər, qutaranı bütün kompleks birdən qutarlı. Hanı, neçə illəri, haçana, ölənən sonra mən.
Bu şəkər tut məni. Bu gün sabah öləcəm bunların. Bu vaxtda tikəcəyə arabiyə iş gedər. 5 dənə kərpici yığırlar o tərəfə, bu tərəfə. Kərpiçdə sınır tökürlər o deyə. Sınıqlar bir göz qarşısındadır. Deyə bax, bu boyda tikintiyə bu nə materiallardır? Yığıblar bura ki, tikirik də deyir, tikirik.